Belarus'ta Wagner grupunun 200'e kadar hərbçisinin olduğu ihtimalı istisna değil. Telegraf.com haber verir ki, bunu Belarus Təhlükəsizlik Şurasının katibi Andrei Ravkov deyib. Əməliyyat məlumatlarına görə 200 nəfərə dək şəxs ərazidədir. Axtarışlar davam etdirilir. Ravkov jurnalistlərə bildirib. Bundan əvvəl Belarus Dövlət Agentliyi Belt Xarici Özəl Şirkətin veya Rusiyaya bağlı Wagner grupunun 32 hərbçisinin Minsk yaxınlığında saxlanıldığını açıqlayıb. Agentliyin bildirdiyinə görə hamısı ruslardır. Eyni zamanda hesabata görə daha əvvəl Belarus'a seçki kampaniyası zamanı vəziyyəti pozmaq üçün 200-dən çox hərbçinin gəlməsi barədə məlumat daxil olub. Daha sonra Rusiyanın Minskdəki səfirliyi Belarus Xarici İşlər Nazirliyindən 32 rusun saxlanıldığı barədə rəsmi bir bildiriş aldığını açıqlayıb.